Bizim əməllərimiz hamısı yazılır əməl dəftərində. Nə eləyirik? Ağızdan çıxan hər bir söz, elədiyimiz hər bir əməl, savab əməl və yaxud da günah əməl, zülüm və yaxud da qeyri-zülüm. Bunlar hamısı əməl dəftərində yazılır və sabah da qulun qarşısına qoyulacaq qiyamət günü. Və hədsin əvvəlində də sən zülüm günahı keçir. Zülüm də elə bir şeydir ki, yəni bunun cəzası həm dünyada var, həm də ahirətdə var. Yəni iki günah var ki, bunun da cəzası insana həm dünyada gəlir, həm də ahirətdə gəlir. Biri zülümdür, bir də valideynin üzünə ağ olmaqdır. Yəni bunların cəzası hər iki dünyada, necə ki sələflərdən birinin vaxtında görürlər ki, bir nəfər atasını çiyinlə alıb aparır hansısa dağın başına atmağa ki, qocalıb, yaşlıdır. Yəni atasının üzünə ağ olur, götürür aparsın ki, hansısa dağın başına atsın ki, orada qalsın. Və saxlayırlar ki, nəsiyyət eləsinlər ki, atası belə şey eləməsin. Atası deyir ki, onu buraxın deyir. Deyir, nəsiyyət fayda verməyəcək, çünki mən də öz atamı belə eləmişdim. Yəni, zülüm bir də valideynin üzünə ağ olmaq elə bir şeydir ki, insan onun qarşılığını həm dünyada görür, həm də ahirətdə görür. Və ahirətdə də Allah subhanahu deyir, deyir, əgər elədiyiniz əməllərə görə xeyir taparsınızsa, buna görə Allaha həmd eləyin. Allaha həmd eləyirsən ki, Allah subhanahu səni müvəffəq elədi bu xeyir əməlləri eləməyə. Bu salih əməlləri eləməyə. Yox, əgər xeyirdən başqa bir şey, yəni sənin əleyhinə olan bir şey tapırsansa və buna görə də özündən başqa heç kimi qınama. Yəni, ahirət yurdu da haqqdır. Qiyamət də haqqdır. Kimsə deyə bilər ki, məsələn, qiyamət uzaqdır. Xeyr, uzaq deyil. Yəni, sən öldün, qəbirə girdin, sənin qiyamətin başlayır. Çünki qəbir qiyamətin ilk mərhələsidir. Yəni, öldün, qəbirə girdin və salam, artıq əməl yoxdur. Soru sualdır. Ya cənnət baxçalarından bir baxça, ya da cəhənnəm dərinliklərindən bir dərinlik. Necə ki, Əli radiyallahu anhu deyir ki, deyir, dünya gəldi, gedərdi. Həm dünyanın, həm də ahirətin övladları var. Siz ahirət övladları olun. Bu gün deyir, dünyada əməl eləyirsiniz, sorğu sual yoxdur. Ancaq sabah deyir, ahirətdə sorğu sual olacaqsınız, ancaq tövbə eləyə bilməyəcəksiniz. Deməli, qardaşlar, bu gün inşallah 40 hədis kitabından 24-cü hədisi götürəcəyik. Hədis çox əzəmətli hədisdir, uzun hədisdir. Hədisi Əbu Zər radiyallahu anhu rəvayət eləyir. Əbu Zər radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm öz Rəbbindən rəvayət edir ki, yəni öz Rəbbindən rəvayət edir ki, nə deməkdir, kim nə başa düşür? Öz Rəbbindən rəvayət edir ki, o deməkdir ki, yəni hədis qüdsi hədisdir. Yəni hədisin mənası, qüdsi hədis nə deməkdir? Mənası Allahdandır, amma ləfz olaraq Peyğəmbər sallallahu aleyhi və səlləm onu Allahdan rəvayət edir. Və Əbu Zər radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm öz Rəbbindən rəvayət edir ki, Allah subhanahu və teala belə buyurur. Ey mənim qullarım, yəni hədisdə ey mənim qullarım gəldisə bu cür xitab, bu o deməkdir ki, bu ya qüdsi hədisdir, ya da ayədir. Çünki Allahdan başqa bir kimsə haqlı deyil ki, və yaxud da haqqı yoxdur ki, insanlara ey mənim qullarım deyə xitab eləsin. Çünki biz yalnız Allahın qullarıyıq. Hətta Peyğəmbər sallallahu aleyhi və səlləm və yaxud da peyğəmbərlər və yaxud da salihlər insanlara mənim qullarım deyə müraciət eləyə bilməzdir. Yəni, biz yalnız Allahın qullarıyıq. Və hədisdə də ey mənim qullarım və yaxud da ey qullarım gəldisə demək ki, bu hədis ya qüdsi hədisdir və yaxud da bu ayədir, yəni Allahın kəlamıdır, Allah subhanahu wa ta'ala qullarına müraciət edir. Və ey mənim qullarım, bu da hər kəsi əhatə edir, istər mümin kimsə, istərsə də kafir kimsə. Allah subhanahu wa ta'ala buyurur, ey qullarım, mən zülm etməyi özümə haram etdim və onu sizə də haram elədim, yəni zülm eləməyi sizə də haram elədim. Sizin aranızda da bir-birinizə zülm etməyinizi haram elədim, elə isə bir-birinizə zülm etməyin. Ey mənim qullarım, mən hidayət verdiyim kimsələrdən başqa hamınız zəlalətdəsiniz, elə isə məndən hidayət istəyin, mən də sizə hidayət verim. Ey qullarım, mənim yedirdiyim kimsələrdən başqa hamınız acsınız, elə isə məndən yemək istəyin, ruzi istəyin, mən də sizi yedirim. Ey qullarım, mən geyindirdiyim kimsələrdən başqa
hamınız çılpaqsınız, elə isə məndən geyim istəyin, sizi geyindirim. Ey qullarım, siz gecə və gündüz günah edirsiniz və mən isə bütün günahları bağışlayıram. Elə isə məndən bağışlanma diləyin və mən də sizi bağışlayım. Ey qullarım, siz mənə zərər yetirməyə qadir deyilsiniz ki, bir zərər yetirəsiniz. Və yaxud da siz mənə fayda verməyə qadir deyilsiniz ki, bir fayda verəsiniz. Ey qullarım, əgər sizin əvvəlinciləriniz və axırıncılarınız, insanlarınız və cinləriniz aranızdakı ən təqvalı insan kimi olsalar belə, bu mənim mülkümdə heç bir şeyi artırmaz. Ey qullarım, əgər sizin əvvəlinciləriniz və axırıncılarınız, insanlarınız və cinləriniz aranızdakı ən günahkar insan kimi olsalar belə, yenə bu mənim mülkümdən heç bir şeyi əskitməz. Ey qullarım, əgər əvvəlinciləriniz və axırıncılarınız, insanlarınız və cinləriniz bir yerə toplaşıb məndən bir şey istəsələr və mən də hər kəsə öz istədiyini versəm, bu mənim mülkümdən heç bir şey əskiltməz. Yalnız iğnənin dənizə batırıb çıxarandan sonra nə qədər əskildərsə, yəni o da heç bir şey əskiltmir, yəni o cür heç bir şey əskiltməz. Ey qullarım, bu sizin əməllərinizdir. Mən onu sizlər üçün hesaba alıram və sonra o əməllərin əvəzini sizə verəcəm. Kim bu əməllərin qarşılığında xeyir taparsa, qoy Allaha həmd eləsin, Allaha şükür eləsin və kim də xeyirdən başqa bir şey taparsa, qoy özündən başqa heç kimi qınamasın. Və hədis də çox əzəmətli bir hədisdir, hədis uzun hədisdir. Bu hədisi İmam Müslim öz səhhində rəvayət edib. Və dediyimiz kimi də hədis də qüdsi hədisdir. Qüdsi hədisdə qeyd elədik ki, yəni mənası Allahdandır. Ləfzini də Peyğəmbər sallallahu aleyhi və səlləm öz Rəbbindən rəvayət edir ki, Allah subhanahu və tealə belə buyurdu. Və birinci xitabda Allah subhanahu və tealə deyir ki, öz qullarına mən zülm etməyi özümə haram etdim. Və zülm etməyi sizin aranızda da haram elədim. Elə isə bir-birinizə zülm eləməyin. Yəni zülm nə deməkdir? Zülm, yəni ədalətin əksidir. Və yaxud da zülm bir şeyi öz yerinə qoymamaqdır. Yəni zülm budur. Və Allahın da zülmü özünə haram eləməsi, bu da subhanallah Allah subhanallahın ədalətli olmasının kamilliyindəndir. Ümumiyyətlə Allah subhanallah bütün ad və sifətlərində ədalətli, kamildir. Və zülmü də özünə haram eləyib və bu da Allahın adilliyinin kamil olmasıdır. Və zülmü də insanlar arasında da haram eləyib. Allah subhanallah Quran-ı Kerimdə nə deyir? Deyir ki, mən deyir aləmlərə zülm etmərəm. Və yaxud da sənin Rəbbin bir zərrə qədər olsa belə zülm etməz. Yəni Allah subhanallah heç kəsə zülm eləmir. Heç kəsə zülm eləmir. Nə dünyada, nə də ahirətdə. İnsanların arasında da bu zülm haramdır. Yəni insanların da bir-birinə zülm eləməyə haramdır. Ümumiyyətlə zülm iki yerə bölmək olar. Birincisi Allahın haqlarında olan zülm. İkincisi də insanların bir-birinin arasında olan zülm. Və necə ki bilirik ki, zülmdə üç qismdir. Yəni Allahın bağışladığı zülm var, Allahın bağışlamadığı zülm var. Bir də ki Allahın sərbəst buraxmadığı zülmdir. Allahın bağışlamadığı zülm hansıdır? Şirkdir. Və bu da zülmlərin ən böyüyüdür. Çünki həqiqətən də Allaha şərik qoşmaq, Allaha şirk qoşmaq ən böyük zülmdür. Və nəzər ki Allah Subhanahu Quran-ı Kerim deyir ki, Allah şirkdən başqa bütün günahları bağışlayar. Şirkdən aşağı bütün günahları bağışlayar. Şirk qoşmaq, yəni Allaha şərik qoşmaq bu artıq bağışlanmaz günahdır, yalnız tövbədən başqa. Yəni insan tövbə eləməzsə, şirk üzərə ölərsə, Allaha şərik qoşaraq ölərsə, onun yeri cəhənnəmdir. Əgər müşrik olaraq ölərsə, onun yeri əbədi cəhənnəmdir. Və bu da ən böyük zülmdür. İkincisi, Allahın bağışladığı zülmdür ki, o da ki, insanla öz Rəbbi arasında olan günahlardır və insan öz nəfsinə zülm eləyir. Və bu günahları da Allah subhanahu dilədiyinə bağışlayar, dilədiyinə də əzab verər. Ancaq əzab versə belə, yəni bu əzab əbədi deyil. Yəni nə qədər ki insan İslam üzərində ölür, tövhid üzərində ölür, La ilahe illallah Muhammedur Resulullah var, müsəlman kimi dünyadan köçüb, günahlarının çoxluğundan aslı olmayaraq o heç vaxt cəhənnəmdə əbədi qalmır.
nə vaxtsa cəhənnəmdən çıxıb cənnətə gəlir. Və təbii ki, cənnətdə də dərəcələr var. Yəni, o dərəcələri də qazanmaq üçün insan təbii ki, günahlardan uzaq olmalıdır. Üçüncü zülmdə Allahın sərbəst buraxmadığı zülmdür. Allahın sərbəst buraxmadığı zülm, yəni bu, qulların bir-birinə qarşı etdiyi zülmdür. Yəni, insan bir başqasına zülm eləyəndə artıq bunun, yəni Allahla sənə aranda tövbəsi yoxdur. Yəni, bunun bağışlanma səbəbi həmin kimsədən halallıq almaqdır. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, kiməsə zülm etmişsənsə, dinar və dirhəmin heç bir fayda verməyəcəyi gün gəlməzdən əvvəl ondan halallıq al. Yəni, zülm eləməzdən qabaqda fikirləşmək lazımdır. Çünki zülm eləyəndə qiyamət günü o sənin savablarına götürəcək zülmün qədər. Savabların yoxdursa da günahlarını sənə yükləyəcək. Və dünyada da sən ondan halallıq istəyirsənsə, o sənə halallıq vermirsə, yəni sən peşman da olsan, tövbə diləsən, ağlasan da, yalvarsan da, o sənə halallıq vermirsə, yəni bu günah səndən silinmir. Qiyamətdə bu sənin tərəzində qalır. Ona görə, yəni zülm eləmirsənsə, çalış haqqını ver. Yəni halallıq vermirsə, ən azından çalış iqna ilə onun halallığını al. Çünki almasan, nə qədər peşman olsan da, sabah qiyamət günü bu səni dəftərində olacaq. Və ona görə sən savablarını itirəcəksən və yaxud da onun günahlarına görə cavab verəcəksən. Və təsəvvür elə ki, kimsə günah eləyir, kimsə içki içir, kimsə zina eləyirsən, ona zülm elədiyinə görə o günahı sənə yüklür və onun elədiyi günaha görə sən əzab çəkirsən. Yəni, bu da dəhşətli bir şeydir, Allah qorusun. Və hədisin ikinci hissəsində Peyğəmbər sallallahu aleyhi və səllim nə deyir? Allah subhanahu aleyhi deyir ki, ey mənim qullarım, mənim hidayət verdiyim kimsələrdən başqa hamınız zəlalət içindəsiniz. Elə isə məndən hidayət diləyin, mən də sizə hidayət verim. Hidayət bu dünyada insana verilən ən böyük nemətdir. İman neməti, hidayət neməti, yəni doğru yolda olmaq neməti. Çünki dünya gəldi gedərdi. Yəni dünyada insan müvəffəq ola da bilər, olmaya da bilər. Sağlam ola da bilər, olmaya da bilər. Qazancı ola da bilər, olmaya da bilər. Yəni, dünya elə bir şeydir ki, yəni gəldi, gedərdi, özü də çox qısa bir vaxtdır. Gözünü açıb yumursan, 70 il, 80 il, 60 il gəlib keçir. Əsas olan səni, yəni, hidayət üzərində olmağındır. Əgər hidayət üzərində ölərsənsə, əbədi cənnətə gedərsənsə, budur qurtuluş. Yox, amma Allah qorusun, insan əbədi cəhənnəmə gedərsə, yəni, dünyada nəyi olubsa belə ona bir faydası yoxdur. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, deyir ki, qiyamət günü deyir, ən dünyanın ən çox nemət verilən kimsəsi ilə dünyada ən bədbəxt olan kimsə gətiriləcək. Dünyada ən çox nemət verilən kimsə ancaq ki, kafir idi. Allahdan qorxmurdu. Onu bir dəfə cəhənnəmə salıb çıxardırlar və ona verilən bütün nemətləri onudur. Allah subhanahu taala deyir ki, mən sənə nə verdim? Deyir, ya Rabb deyirsən, məni yaratdığın gündən mən bədbəxtim. Yəni, bir dəfə cəhənnəmi görür, artıq hər şeyi onudur. Ona verilən bütün neməti onudur, o dəhşətdən. Ancaq dünyada ən aşağı olan kimsə, ancaq ki, Allahdan qorxan təqvalı bir kimsə, o gətirilir. Bir dəfə cənnətə salınır, çıxarılır, sonra Allah subhanahu taala deyəndə ki, dünyada sənə nə verildi, deyir ki, ya Rabb, sən məni yaratdığın gündən mən xoşbəxtim. Yəni, bir dəfə cənnəti görməklə bütün o olub keçənləri onudur. Ona görə hidayət neməti çox böyük nemətdir. Və Allahdan da həmişə davamlı olaraq hidayət istəmək lazımdır. Necə ki, Əli radiyallahu anhu Peyğəmbər sallallahu aleyhi ve selləmə deyir ki, ya Rasulullah deyir, mənə dua eləməyi öyrət və yaxud da mənə dua öyrət. Peyğəmbər sallallahu aleyhi ve selləm deyir ki, Allahdan hidayət istə. Yəni, Allahdan doğru yolda olmağı istə. Və subhanallah, bugün, məsələn, hərdən görürsən, bəzi qardaşlara deyəndə ki, Allah sənə hidayət versin, əsəbləşir. Deyir, Allah sənə hidayət versin. Əslində, bu gözəl sözdür, yəni, Allah sənə hidayət versin. Və insan özü üçün də həmişə bu duanı eləməlidir. Və ən azından biz gündə 17 dəfə namazda Allahdan hidayət istəyirik. İhdinəs siratal müstəqim. Yəni bu hidayət istəmək yerində də namazda da o yeri yaşamaq, yəni onu xuşu ilə demək, onu ixlaslı demək çox önəmlidir ki, o hidayətə səbəb olsun. Çünki Allah Subhanahu taala qudsi hədisdə nə deyir? Deyir ki, namazı qulumla öz aramda iki yerə böldüm. Qul deyəndə elhamdülillahi rabbil aləmin, Allah Subhanahu taala deyir ki, qulum məni həmd etdi ta ki deyir, ihdinəs siratal müstəqim, Allah subhanahu, yəni bizi doğru yola yönəld, Allah subhanahu taala deyir ki, bu mənim qulum üçündür və quluma istədiyini verərəm. Yəni ona görə bu hidayət istəyəndə də ixlaslı istəmək lazımdır və Allahdan daim, davamlı olaraq Allahdan hidayət diləmək lazımdır. Hidayət hər bir işdə, əməllərdə, elm öyrənməkdə, salih əməllərə müvəffəq olmaqda və s. insan hər bir işində Allahdan hidayət istəməlidir və doğru yolda olmasını istəməlidir.
Və Allah subhanahu taala da kimə hidayət veribsə, yəni ona böyük bir nemət verib. Bəzi kimsələr deyə bilər ki, bu hədisdə məsələn Allah subhanahu taala deyir, mənim hidayət verdiyim kimsələrdən başqa hər kəs zəlalətdədir. Bu hədislə o biri hədis bir-birinə düz gəlmir. Hansı hədisdir? Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hər bir doğulan kəs fitrəti üzərinə doğulur. Və yaxud da başqa qüdsi hədisdə Allah subhanahu taala deyir ki, mən deyir öz qullarımı hənif olaraq, yəni müsəlman olaraq tövhid üzərə yaratdım, sonradan şeytan onları yoldan çıxardır. Yəni kimsə deyə bilər ki, bu hədis zahirən bir-birinə düz gəlmir. Xeyr, elə deyil. Yəni insanların fitrəti üzərinə yaradılması nə deməkdir? Yəni İslam'a meyilli olaraq yaradılır. Hidayətə meyilli olaraq dünyaya gəlir. Yəni fitrəti üzərinə yaradılmaq bu deməkdir. Ancaq ki insan doğulanda elmi olmur. Yəni Qur'anı, sünnəni bilmir. Necə ki Allah Subhanahu taala Qur'an-ı Kerimdə deyir? Deyir ki, Allah sizi öz analarınızın bətinindən çıxartdı və siz heç nə bilmirdiniz. Və Peyğəmbər sallallahu əleyhi və səlləm haqqında nə deyir? Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir, biz sənə öz əmrimizdən Quran nazil etdik. Sən deyir, kitabın və imanın nə olduğunu bilmirdin. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləmə belə Allah Subhanahu taala öyrətmişdi. Və sonra hədisin davamında Allah Subhanahu taala deyir ki, mənim yedirdiyim kəslərdən başqa hamınız açsınız. Elə isə məndən yemək istəyin, sizi yedirim. Yəni ruzi Allahın əlindədir. Yemək, içmək neməti, yəni Allahın insanlara verdiyi bir nemətdir. Ruzini də insan, yəni müsəlman salih bir kimsə düşünüb onu halaldan əldə etməyi düşünməlidir, fikirləşməlidir. Çünki hər kəsin ruzisi yazılıb. Yəni sən ruzini götürməmiş bu dünyadan köçməyəcəksən. Yəni buna əmin ol. Yəni Allahın sənə yazdığı ruzi gəlib səni tapacaq. Yəni ölümdən daha zəmanətlidir ruzinin səni tapmağı. Ona görə ruzi də harama əl atma. Çünki sənin haram yeməyin səni ən azından dualarının qəbul olmasına bir maneədir. Ən azından sabah qiyamət günü buna cavab verəcəksən. Həmçinin ruzidə də halal səbəblərdən götürmək lazımdır. Yəni insan oturub gözləməməlidir. Necə ki məsələn Allah Subhanahu taala Qurani Kərimdə Məryəm əleyhissəlamə deyir ki, "Və huzzi ileyke bi cid'in nəxlə." Yəni hamilə olur. Allah Subhanahu taala ona deyir ki, "Xurma ağacını silkələ ki, xurmalar tökülsün." Yəni xurma ağacı çox belə bərk, möhkəm bir ağacdır. Yəni hamilə qadının onu silkələyib xurmaları tökməsi bu mümkünsüz bir şeydir. Ancaq burada Allah Subhanahu taala bizə öyrədir ki, yəni ruzi qazanmaq üçün səbəblərdən tutmaq lazımdır. Yəni onu silkələməsi bir səbəbdir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, Allaha haqqı ilə təvəkkül etsəniz, necə ki ac quşlar səhər yuvalarından çıxırlar boş qarınla, sonra da dolu qarınla, yəni tox qarınla öz yuvalarına qayıdırlar, Allah da sizi elə ruziləndirər. Yəni burada Peyğəmbər sallallahu əleyhi və səlləm təvəkküldən sonra nəyi qeyd elədi? Səbəbi. Yəni o quş yuvasından çıxır, sonra qayıdır. Yəni ruzi dalından çıxır, ruzisini axtarmağa çıxır. Ona görə də yəni ruzidə çox önəmlidir ki, insan səbəblərdən yapışsın. Hədisin davamında Allah Subhanahu taala deyir, deyir ki, siz hamınız deyir çılpaqsınız. Yalnız mən geyim verdiyim kimsələrdən başqa, geyindirdiyim kimsələrdən başqa. Geyim neməti də yəni elə isə məndən geyim istəyin ki, mən də sizi geyindirim. Geyim neməti də bu da Allahın insanlara verdiyi bir nemətdir, bir lütfündəndir. Bu geyim nemətindən insan öz övrətini örtür və yaxud da özünü gözəlləşdirir və s. Və bunu da insan Allahdan istəməlidir. Yəni bizim davamlı olaraq əlimizdə bəzi nemətlər varsa, o demək deyil ki, biz onu tay Allahdan istəməməliyik və yaxud da ona görə şükür eləməməliyik. Hərdan elə şeylər var ki, əlimizdə, yəni biz özümüzü elə aparırıq ki, yəni bu belə də olmalıdır. Əslində elə deyil. Yəni bu Allahın sənə verdiyi bir lütfdür. Necə ki, Abu Bakr radiyallahu anhu ayaqyoluna girib çıxarkən əllərini qarnının üstünə qoyub deyərdi ki, deyir, yələhə min ni'mətin qad qafələ an şükri həl kəfir. Deyir ki, bu elə bir nemətdir ki, çox insanlar ona şükür etməkdən qafildilər. Yəni, sən nəyi, Allah s.ə.v. sənə geyim veribsə, yeyib içmək veribsə, ruzi veribsə və s. sən buna görə Allaha şükür eləməlisən. Və bunu da Allahdan istəməlisən.
Ruzi məsələsi də, yeyib içmək, geyim və s. Ruzi məsələsi də sırf Allahın əlində olan bir şeydir. Yəni Allah subhanahu taala hər kəsə bunu bölüb. Yəni heç kim buna görə üsyan eləməməlidir. Və kiminsə kasıb və yaxud da kiminsə varlı olduğuna görə həsəd eləməməlidir. Çünki bu Allahın bölgüsüdür. Və Allah subhanahu taala bilir ki, mənə xeyirdir. Və hər kəsi də, hər kəs də varlı ola bilməz. Niyə? Çünki Allah subhanahu taala Quran-ı Kerimdə deyir ki, deyir, وَلَوْ بَسَطَ اللّٰهُ الرِّزْقَ لِعِبَادِهِ لَبَغَوْ فِي الْأَرْضِ Deyir, əgər Allah ruzini öz qullarına bol bol versəydi, hər kəsi varrı eləsəydi, insanlar toğyan eləyərdilər yeryüzündə. Yəni, bu ruzi bölünüb. Həqiqətən də hər kəsin pulu olsa, hər kəs varrı olsa, insanlar yeryüzündə toğyan eləyərdilər. Və bunun başqa fəsəddarı da olardı. Sən təsəvvürlə, hər kəs varrıdır. Yəni sən özünə bir xidmətçi tapa bilməzsən, sən özünə bir işçi tapa bilməzsən, sən çörək belə ala bilməzsən, çünki hər kəs varlıdır, kim sənin çörək bişirib satacaq. Yəni hər şeyin bir hikməti var. Yəni kiminsə kasıb olmasında da bir hikmət var, həm dünyası üçün, həm axirəti üçün və kiminsə də varlı olmasında da bir hikmət var, həm dünyası və həm də axirəti üçün. Ancaq həqiqi zənginlik qəlb zənginliyidir. Yəni mal dövlət zənginliyi deyil. Mal dövlət elə bir şeydir ki, gəlir gedir. Ən azı sən öləndə bitəcək. Ən azı sən 70 il var ola biləcəksən, 80 il var ola biləcəksən və s. Bundan oyana yoxdur. Yəni bu gəldi gedərdi. Əsas zənginlik qəlb zənginliyidir. İnsanın qəlbinin zəngin olmasıdır. İnsanın qəlbinin imanla dolu olmasıdır. Əsas cənnəti qazanmaqdır. Əsas hədəf budur dünyada. Və geyimi də Allahdan istəyirik. Hətta insanın ayaqqabının bağı sınsa belə yenə Allahdan yardım istəyir ki, bunda ona yardım eləsin. Və hədisin davamında Allah subhanahu taala deyir, deyir: Ey mənim qullarım, siz gecə və gündüz günah edirsiniz və mən isə bütün günahları bağışlayıram. Elə isə məndən bağışlanma diləyin ki, mən də sizin günahlarınızı bağışlayım. Yəni bu hədis də göstərir ki, hər bir insan övladı günah etməyə məhkumdur. Yəni hər kəs günah eləyir, hər kəs günaha düşür. Və buna təsdiq olaraq da Peyğəmbər sallallahu əleyhi və səlləmə deyir, deyir ki, hər bir Adəm övladı günahkardır və günah eləyənlərin də ən xeyirliləri tövbə eləyənlərdir. Yəni hər kəs, hər bir insan günah etməyə məhkumdur və hər kəsin də davamlı bir vaxtdan bir vaxta etdiyi günahları var. Yəni heç birimiz bundan məsum deyilik. Və əsas olan da nədir? Günaha düşəndən sonra günahdan tövbə eləməkdir. Hətta eyni günaha dəfələrlə düşsən belə, yenə dəfələrlə tövbə elə. Əsas odur ki, Allahdan ümidini üzməyəsən. Allahın səni bağışlamasından ümidini üzməyəsən. Yəni, ümidini üzmək bu bir müsibətdir. Əgər Allah qatında ən böyük günah hansıdır? Şirkdir. Əgər şirk bağışlanırsa tövbə ilə, demək ki, bağışlanmayan bir günah yoxdur. Və yaxud böyük günahlardan, qətil. Hamımız bilirik 100 nəfəri öldürənin tövbəsi. Bəni İsraildən 99 nəfəri öldürür, gəlir abid, salih olan bir kimsənin yanına. Deyir ki, mən deyir 99 adam öldürmüşəm, mənə tövbə varmı? Deyir ki, sənə tövbə yoxdur. Sən tövbən qəbul olmaz, onu da öldürür bu sözünə görə, olur 100 nəfər. Sonra gəlir bir alimin yanına, alimlə abidin fərqi budur, alimin elmi var. Deyir ki, mən belə bir şey eləmişəm, 100 nəfər öldürmüşəm, mənə tövbə varmı? Deyir, var. Ancaq deyirsən gərək olduğun o pis mühitdə yaşadığın kəndi tərk eləyib salihlər yaşayan bir kəndə gedəsən. Və o da olduğu kəndi tərk eləyir salihlər yaşayan bir kəndə getmək istəyəndə yolun yarısında ölür. Yolun yarısında canını tapşırır, ölür. Öləndə bunun ruhunu bədəndən götürməyə və yaxud da ruhunu almağa, canını almağa həm rəhmət mələkləri gəlir, həm də əzab mələkləri gəlir. Çünki bunun tövbəsi üçün şərt nə idi? Salihlər kəndinə gəlsin, o da gəlib çatmamışdı. Mələklər də niqaş edirlər ki, hansı götürsün. Rəhmət mələkləri götürmək istəyir, əzab mələkləri də götürmək istəyir. Belə qərara gəlirlər ki, məsafəni ölçsünlər. Əgər yaşadığı günahlar kəndinə yaxındırsa, əzab mələkləri götürsün, canını alsın. Yox, əgər tövbə eləyəcəyi kəndə yaxındırsa, rəhmət mələkləri götürsün və bu da həqiqətdə günah eləyəcəyi kəndə yaxın idi və Allah subhanahu taala yerə vəhy eləyir ki, günah kəndi uzaqlaşsın, rəhmət kəndi yaxınlaşsın. Və həqiqətən də günah kəndi uzaqlaşır və rəhmət kəndi yaxınlaşır və onun canını da rəhmət mələkləri alır. Yəni, bağışlanmayan bir günah yoxdur. Allah subhanahu taala Qudsi hədisdə nə deyir? Deyir ki, ey Adəm övladı, nə qədər ki,
Və yaxud da Adəm övladı nə qədər ki mənə dua edər və nə qədər ki mənim rəhmətimə ümid bəsləyər, mən onun bütün günahlarını bağışlayaram. Və Adəm övladının yer və göy dolu günahları olarsa və məndən məğfirət diləyərsə, bağışlanma diləyərsə, mən onun günahlarını bağışlayaram. Və əgər Adəm övladı mənə yer dolusu günahla gələrsə və o günahların içində mənə heç bir şeyi şərik qoşmazsa, mən də ona yer dolusu bağışlanma ilə gələrəm. Yəni, əsas odur ki, Allahın rəhmətindən ümidini üzmə. Başqa bir hədistə, qüdsi hədistə Allah subhanahu taala nə deyir? Deyir ki, qulum bir günah eləyər. Sonra deyər ki, ey Rəbbim, mən günah elədim, mənim günahlarımı bağışla. Allah subhanahu taala deyər ki, mən onu bağışladım. Sonra qul nəfsinin zəifliyindən yenə həmin günaha qayıdar, o günaha eləyər. Və yenə tövbə eləyər, deyər ki, ey Rəbbim, mən günah elədim, məni bağışla və Allah subhanahu taala deyir ki, mən onu yenə bağışlayaram. Və sonra qul nəfsinin zəifliyindən yenə günaha qayıdar və yenə deyər ki, ey Rəbbim, mən günah elədim, məni bağışla və Allah subhanahu taala deyər ki, əgər qulum inanırsa, yəni bilir ki, etiqad eləyir ki, onun günahları bağışlayan və günaha görə əzab verən Rəbbi var, nə istəyir eləsin, mən artıq onu bağışladım. Yəni, bağışlanmayan bir günah yoxdur. Nə qədər ki, tövbə qapısı açıqdır, nə qədər ki, ruh boğaza çatmayıb, nə qədər ki, günəş batdığı yerdən çıxmayıb, tövbə qəbuldur. Və insan da günah eləyir, günah eləyirsənsə dərhal tövbə elə. Yəni, Allahdan ümidini üzmə. Fikirləşmə ki, mən bu günahı nə vaxtsa tərk edib sonra tövbə eləyərəm, yox, elə indidən tövbən elə və indidən niyyət elə ki, sən o günaha qayıtmayacaqsan, nə vaxtsa nəfsinin zəifliyindən bir də o günaha düşərsənsə yenə də tövbə elə. Yəni tövbə eləməmək problemdir əslində, tövbə eləmək heç də problem deyil. Sonra hədisin davamında Allah subhanahu taala nədir? Deyir ki, ey qullarım, siz mənə zərər yetirməyə qadir deyilsiniz ki, zərər yetirəsiniz. Eləcə də fayda verməyə qadir deyilsiniz ki, fayda verəsiniz. Əgər əvvəlinciləriniz və axırıncılarınız, insanlarınız və cinləriniz ən təqvalı insan kimi olsalar belə bu mənim mülkümdə heç nəyi artırmaz və əgər əvvəlinciləriniz və axırıncılarınız, insanlarınız və cinləriniz ən günahkar insan kimi olsalar belə bu mənim mülkümdən heç nəyi azaltmaz. Yəni insanların İbadəti və yaxud da günahının Allaha heç bir xeyri və yaxud da zərəri yoxdur. Bu bizim sırf özümüzə xeyri və zərəri var. Yəni, insanlar hamısı ən təqvalı insan kimi olsalar belə. Yəni, ən təqvalı insan kimi olsalar belə sözün necə başa düşürük? Yəni, hər kəs Muhammed sallallahu aleyhi və səlləm kimi olsa. Yəni, ən təqvalı insan kimi idi? Muhammed sallallahu aleyhi və səlləm. Bütün insanlar və cinlər. Ta dünya yaranandan, Adəm əleyhissalamdan qiyamətə qədər hər kəs Muhammed sallallahu aleyhi ve sellem kimi olsa belə, yenə də bu Allahın mülkündə heç nəyi artırmaz. Və bu da, bunun da Allaha bir faydası və yaxud da zərəri yoxdur. Ancaq Allah subhanahu wa ta'ala rəhmətindəndir ki, qullara rəhm edir və qullarının tövbəsinə sevinir. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem nədir? Deyir, Allah sizlərdən birinin tövbəsinə sevinməsini misal çəkir. Deyir ki, sanki deyir, səhrada bir kimsənin deyir, azuqəsi öz miniyinin üzərindədir, yeməyi, içməyi, sonra miniyini itirir. Və sonra artıq ölümlə üz-üzə qalır, bir müddət keçir, miniyini görür. O necə sevinirsə, deyir, Allah sizlərdən birinin tövbəsinə ondan daha çox sevinir. Yəni, bu da Allahın rəhmətindəndir. Əslində, nə ibadət eləyənlərin ibadəti, nə itaət eləyənlərin itaəti, nə insanların salih əməlləri, Allaha bir fayda vermir. Nə də sənin hidayət üzərində olan bunun Allaha nə bir zərəri, nə də bir xeyri yoxdur. Hətta insanlar hamısı küfür belə eləsələr, yəni yenə də bu Allahın mülkündən heç bir şeyi əskiltməz. Necə ki, Allah subhanahu taala Quran-ı Kərimdə deyir ki, kim doğru yolda olarsa, kim hidayət yolu üzərində olarsa, bu onun lehinədir, bu onun xeyrinədir. Kim də zəlaləti seçərsə, zəlalət yolu üzərində olarsa, bu da onun əleyhinədir. Çünki buna görə sabah sən qiyamət günündə cəhənnəmə və yaxud da cənnətə gedəcəksən. Yəni, sənin cənnətə getməyin Allahın mülkündə heç bir şeyi artırmır, nə də cəhənnəmə getməyin Allahın mülkündən heç bir şeyi əskiltmir. Və Allahın da rəhmətindəndir ki, sən az bir əməl eləyirsən, qarşılığında sənə əbədi cənnət verir. Yəni, sən
70 il yaşayırsan, uzağı deyək ki, la, hər gün ibadət edir, 70 il ibadət edirsən. 70 il qarşılığında deyə bilərik ki, sən, ən uzağı sənə verilə biləcək şey 70 il cənnət olmalıdır da. Amma Allahın rəhmətindəndir ki, sənə əbədi cənnət verir. Yəni, o 70 ilin qarşılığında sənə əbədi cənnət verir. Özü də necə cənnət? Həmişə eyni yaşda olursan, cavan olursan, 33 yaşda olursan, heç vaxt qocalmırsan, nə yorulmursan, nə xəstələnmirsən, nə kədərlənmirsən, nə hüzünlənmirsən. Gözəllik belə Yusuf əleyhissalamın gözəlliyində olur. Qəlblər Eyyub əleyhissalamın qəlbində olur. İnsanın boyu Adəm əleyhissalam qədər hündür olur və s. Yəni, bu da Allahın rəhmətindəndir ki, insanların tövbəyə çağırır, insanları hidayətə çağırır. Və Allah da dilədiyinə hidayət verər, dilədiyini də azdırar. Yəni, bu nə deməkdir? Allah subhanahu taala heç kəsə zülm eləmir. Dilədiyinə hidayət verər, dilədiyini azdırar, necə başa düşürük? Yəni, hidayət nə deməkdir? Yəni, Allahın sənə yardım eləməsidir. Allah subhanahu taala sənə yardım eləyir, sən hidayəti tapırsan. Səndən yardımını kəsəndə artıq zəlalətə düşürsən. Yəni, Allahın sənə hidayət verməsi, bu artıq sənə yaxşılıq eləməsidir. Yəni, sənə kömək eləyib, hidayət verməsi bu yaxşılıq verməsidir. Yaxşılıq eləməsidir. Səndən o köməyi kəsməsi bu ədalətindəndir. Necə ki, deyək ki, məsələn, səni 10 manata ehtiyacın var. Mənim də 10 manatım var. Mənə vacib deyil bu 10 manatı sənə verim. Verməsən, bu ədalətli davranışdır. Da? Yəni, bu mənimdir, mənim haqqımdır, verməyə bilərəm. Versəm, artıq mən sənə əlavə kömək eləmiş oluram. Və hidayət məsələsi də elədir. Allah subhanahu sənə yardım eləyir, hidayət verir. Bu Allahın yardımıdır. Və hansısa əməllərindən dolayı, qəlbində olan şeylərə görə səndən o yardımı kəsirsə və sən də zəlalətə düşürsənsə, bu da Allahın ədalətindəndir. Yəni Allah subhanahu heç kəsə zülm eləmir. Və sonra hədisin davamında Allah subhanahu nə deyir? Deyir, əgər sizin əvvəlinciləriniz və axırıncılarınız, insanlarınız və cinləriniz bir yerə toplaşıb məndən nəsə istəsələr və mən də hər kəsə istədiyini versəm, mənim mülkümdən heç sinə əskilməz. Yəni, Allahın mülkü tükənməzdir. Necə ki, Allah subhanahu taala Quran-ı Kerimdə deyir, sizlərin əlinizdə olan nemətlər tükənir, ancaq Allah yanında olan nemətlər isə əbədi qalandır. Allah subhanahu taala dünya yaranandan bəri qullarını ruziləndirir, qullarının ruzisini verir, ancaq yenə də Allahın mülkündən heç bir şey əskilmir. Və həmçinin bütün insanlar və cinlər bir yerə toplaşıb Allahdan istəsələr. Və bu da subhanallah Allahın əzəmətinə dəlalət edir. Yəni Allaha dua eləyən hər kəsi eşidir və səslər də qarışmır. Yəni bu da Allahın böyüklüyünə, əzəmətinə dəlalət edir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, qiyamət günü deyir, hər bir qul öz Rəbbi ilə arada heç bir tərcüməçi olmadan danışacaq. Yəni, bu yalnız Allaha xas olan bir şeydir ki, hər kəsi, hər yerdə olanı, hər çağıranı eşitmək. Hər kəsin duasına cavab verir. Və dua mövzusunda da, yəni, insan duada həris olmalıdır. Allahdan istəməkdə həris olmalıdır. Necə ki, İbn Ömər radiyallahu anhına deyir ki, deyir, mənim deyir, düşündürən şey o deyil ki, mənim duama cavab verildi və yaxud da verilmədi. Əsas olan odur ki, yəni, mən müvəffəq olmuşam dua eləməyə. Dua özü ayrıca bir ibadətdir ki, onu eləməlisən. Artıq cavab verilib verilməməsi səni kədərləndirməməlidir. Əsas odur, buna müvəffəq olmuşsan. Zatən sənin duana üç yoldan birində cavab veriləcək. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir. Ya sənin istədiyin sənə bu dünyada veriləcək, ya ahirətdə veriləcək bir savab kimi və yaxud da qarşıdan gələn bir bəla onun qarşılığında səndən dəf olunacaq. Yəni, bunlardan hansı sənin üçün daha xeyirlidir, onu Allah daha yaxşı bilir. Sən duada həris ol. Sən duada davamlı ol. Və sonra Allah spontanlə deyir, bu sizin əməllərinizdir. Mən onları sizin üçün hesaba alıram. Sonra da sizə onun əvəzini verəcəm. Və kim xeyir taparsa, yəni sabah qiyamət günü elədiyi əməllərin qarşılığında xeyir taparsa Allah'a həmd eləsin. Bundan başqa bir şey də taparsa, yalnız özündən başqa heç kəsi qınamasın. Yəni, bizim əməllərimiz hamısı yazılır əməl dəftərində. Nə eləyirik? Ağızdan çıxan hər bir söz, elədiyimiz hər bir əməl, savab əməl və yaxud da günah əməl, zülüm və yaxud da qeyri-zülüm,
Bunların hamısı əməl dəftərində yazılır və sabah da qulun qarşısına qoyulacaq qiyamət günü. Və hədisin əvvəlində də sən zülüm günahı keçir. Zülüm də elə bir şeydir ki, yəni bunun cəzası həm dünyada var, həm də ahirətdə var. Yəni iki günah var ki, bunun da cəzası insana həm dünyada gəlir, həm də ahirətdə gəlir. Biri zülümdür, bir də valideynin üzünə ağ olmaqdır. Yəni bunların cəzası hər iki dünyada, necə ki sələflərdən birinin vaxtında görürlər ki, bir nəfər atasını çiyinlə alıb aparır hansısa dağın başına atmağa ki, qocalıb, yaşlıdır. Yəni atasının üzünə ağ olur, götürür aparsın ki, hansısa dağın başına atsın ki, orada qalsın. Və saxlayırlar ki, nəsiyyət eləsinlər ki, atası da belə şey eləməsin. Atası deyir ki, onu buraxın deyir. Deyir, nəsiyyət fayda verməyəcək, çünki mən də öz atamı belə eləmişdim. Yəni, zülüm bir də valideynin üzünə ağ olmaq elə bir şeydir ki, insan onun qarşılığını həm dünyada görür, həm də ahirətdə görür. Və ahirətdə də Allah subhanahu taala deyir, əgər elədiyiniz əməllərə görə xeyir taparsınızsa, buna görə Allaha həmd edin. Allaha həmd edirsən ki, Allah subhanahu taala səni müvəffəq elədi bu xeyir əməlləri eləməyə, bu salih əməlləri eləməyə. Yox, əgər xeyirdən başqa bir şey, yəni sənin əleyhinə olan bir şey tapırsansa və buna görə də özündən başqa heç kimi qınama. Yəni, ahirət yurdu da haqqdır, qiyamət də haqqdır. Kimsə deyə bilər ki, məsələn, qiyamət uzaqdır, xeyr, uzaq deyil. Yəni, sən öldün, qəbirə girdin, sənin qiyamətin başlayır. Çünki qəbir qiyamətin ilk mərhələsidir. Yəni, öldün, qəbirə girdin və salam, artıq əməl yoxdur. Soru sualdır, ya cənnət baxçalarından bir baxça, ya da cəhənnəm dərinliklərindən bir dərinlik. Necə ki, Əli radiyallahu anhu deyir ki, deyir, dünya gəldi, gedərdi. Həm dünyanın, həm də ahirətin övladları var. Siz ahirət övladları olun. Bu gün deyir, dünyada əməl edirsiniz, sorğu sual yoxdur. Ancaq sabah deyir, ahirətdə sorğu sual olacaqsınız, ancaq tövbə eləyə bilməyəcəksiniz. Allah subhanahu wa ta'ala bizi eşidib faydalı olanlardan eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed.